Her vaxtınız xeyir olsun. Realın Avropa Bürosu Niderland'dan haber verir. Bugün Niderland'ın en önemli haberi Niderland hükümetinin istifası ile bağlı oldu. Belə ki, Niderland'ın başnaziri Mark Rutte 3. kabinetin hamısının istifası ile bağlı yazılı ərzəni Niderland'ın kralı William Alexander'a bugün gün ortadan sonra təqdim etdi. Daha sonra mətbuat konferansı keçirerek jurnalistlerin suallarını da cevablandırdı başnazir Rutte. Bu arada onu da hatırladım ki, evvelce gəlin bu skandallara hükümetin istifasını tələb edəcək nə oldu onunla bağlı sizə məlumat verin. Belə ki, bu ötən ilin dekabr ayının sonunda Niderland'ın vergi xidməti millərlə ailəni 2013-19-cu illərdə saxta yolla uşaq pulu almaqda ittiham etdi. Həmin o minlərlə ailə əslində adları dələduzluqda hallandırıldı və beləliklə də onlar da bu iddiaları qəbul etməyərək Niderland'ın vergi orqanlarına qarşı iddia qaldırdılar və Niderland'ın Vergilər Nazirliyini məhkəməyə verdilər. Araşdırmalardan sonra isə məlum oldu ki, əslində hazırlanan bu raportda səhvlər olub və həmin ailələrin adları səhvən dələduzluqda hallandırılıb. Onunla qeyd dedim ki, həmin ailələrə əslində illərlə aldıqları, saxta yolla aldıqları uşaq pullarının geri qaytarılması tələbi də irəli sürülmüşdü və bu da korona böhranı zamanı həmin ailələri çox ciddi maddi ziyanla üz-üzə qoymuşdu. Beləliklə, ailələr yenidən bir iddiada qaldırdılar, onlara kompensasiyaların verilməsini istədilər. Başnazir Mark Rutte isə bütün araşdırmalardan sonra əslində ailələrə qarşı haqsızlıqların olduğunu qəbul edərək hökuməti günahlandırdı, kabineti günahlandırdı və bu işdə adları hallanan bütün nazirlərin istifaya getməsinin adil olduğunu bildirdi. Yuxarıda da bayaq qeyd etdiyim kimi başnazir Rutte bugün mətbuat konferansı keçirərək jurnalistlərin qarşısına çıxdı və bütün sualları demək olar ki cavablandırdı. Suallar müxtəlif yöndə idi. Həmin ailələri bundan sonra nə gözləyəcək? Ümumilikdə kabinet istifaya gedərsə bundan sonra vəziyyət Niderland'da necə olacaq? Bütün bu suallara aydınlıq gətirməyə çalışan Niderland'ın başnaziri Mark Rutte bildirdi ki, aslında həmin ailələrə 30 min avro məbləğində kompensasiya ödənəcək, hansı ki onların adları boş yerə dələduzluqda hallandırılıb və o ailələrin əksəriyyəti isə xarici ailələr olduğuna görə bunu biraz da diskriminasiya olduğu irəli sürülürdü onların advokatları, vəkilləri tərəfindən və beləliklə də Mark Rutte'nin bugün ərizəsinin əqibətinin necə olması da maraqlıdır əslində bütün mediaya. Hamılıqla bu dəqiqələrdə kabinetin istifaya gedib getməyəcəyini gözləyirik. Çünki bir daha hatırladım ki, yazılı olaraq həmin ərizə krala göndərilib və kralın cavabından sonra 3-cü kabinetin istifaya gedib getməyəcəyi də bəlli olacaq. Reala baxmağa davam edin, çünki dünyadan və Azərbaycandan ən yeni xəbərləri sizə çatdırmağa çalışırıq.